Salam əziz dostlarımız. Bu gün bazar günü olmasına baxmayaraq biz vətənpərvər övladlarımızla, ana vətən qrupuyla birlikdə şəhərlərimizin ailələrini ziyarətə çıxdıq. İlk Emin balamızın ailəsini ziyarət etdik. Sonra Əbdülməcidin anasını, ailəsini ziyarət etdik. İndi isə Fəxrəddin Qurbanlının evindəyik hal-hazırda. Az da olsa atanın, ananın üzünə bir kiçik gəlişimizlə təbəssüm belə bəxş etməyi bacarırıqsa nə xoş halimizə. Bugün bizim övladlarımız ürək sözləri var valideynlərə. Eyni zamanda Fəxrəddin şəhidimə onların şəhidimin ruhu qarşısında deyəcəkləri var bizim Əlinə Zəhranın. İndi isə Əlinə Zəhranı dinləyək. Allahın salamı olsun sənə, şəhid qardaşım. İgid qəhrəman şəhid qardaşım. Mən həmişə söz verirəm ki, sənin valideynlərinin yanında və bütün şəhid ailələrinin yanında daim olacam. Biz şəhidimizin anasına, atasına təşəkkür edirik ki, qapılarını üzümüzə açdılar. Və qarşılarında diz çökdük. Biz indi isə istərdik ki, şeirlərimizi səsləndirək. Çox sənin məhəbbətin, can şöhrətin, cəsarətin, övladların, git, mətin, Azərbaycan, yurdum mənim, ayrılmaz bütün dünyası, namək kəsilər bizə asi, baş əyməz igid balası, Azərbaycan, yurdum mənim. Bir təllanlı bayatda, düşmənini yandırdı otda. Mübarizi saxlayatda, Azərbaycan, yurdum mənim. İlham, sənsən etibarlı, heydərindir başı qarlı, yayladların səmənzarlı, Azərbaycan, yurdum mənim. Şöhrət olma şöhrətin tək, sinən düzən, zirvən yüksək, haraylasan el gələcək. Azərbaycan, yurdum mənim, qəlbdə kin nə qədər var, axtarsan dost nə qədər var, sənin kimi de dövlət var, Azərbaycan, yurdum mənim. İstəyirsən sən cəhanda, hər bir eldə, hər bir yanda, xarqələr yaradan da, Azərbaycan, yurdum mənim. Baxışları şimşəyə çaxır, düşməninin canını yaxır, gözüm ona heyran baxır. Azərbaycan, yurdum mənim, canım da, qanım da sən, şöhrətim də, şanım da sən, xarqələr diyarı sən. Azərbaycan, yurdum mənim, Azərbaycan, dünyam mənim. İndi isə şəhid anasının şeiri səsləndirmək istəyərdik. Sən aç gözlərini şəhid anası, millətin, xalqın üzünə diş bax, ulusa da qəlbində oğul yarası, eylədi övladın evini ocaq. Qəhrəman oğlun anasısan sən, tarixi yazanın anasısan sən, dünya yaşadıqca qalasısan sən, oğlun nəsillərə qorqud olacaq. Bizi məhkum etmə gənclik yanında, cənab prezidentim, sən ver komanda, vətənə qurban olsun yar zanımda, yoxsa boynumuzda günah qalacaq. Yaxında ağlan olar torpaqımız, Qafqazın rəyi, Qarabağımız, aşağılı üç rəngli bayrağımız, Şuşada, Laçında dalğanacaq. Zaman keçəcək, dövran dəyişəcək, çoxu bu dünyadan köçüb gedəcək, qapında insanlar şərbət istəcək, cibdə sakitli məlhəm tapacaq. Birləşər göçəmlə buğam milimdə, dərbəndim Təbrizim Ərdəbilimdə, çox yaxın gələcək var sözlərimdə, şanlı elimiz tural olacaq. O firavan günlər, o ötən çağlar. Canım vətən üçün bölünən canlar, torpağın üstünə tökülən qanlar. Siz deyin,
nə vaxtsa unutulacaq, unutmaz heç zaman heç bir insanım. Nə kasım, nə varım, nə əsiyalım. Doğma xalqım, Azərbaycanım qəhrəman oğludur, unutmayacaq. O zaman İslam qazimin də, hər şəhidimin də, Eminin, Fəxrəddinin, Mübarizin də, Nəsimin, Məmmədəmin, Heydərimin də, Peyğəmbər övladı, İmam Əlinin də, ruhu həm bəxtiyar, həm şad olacaq. Yansın ümit sıramız. Xocalının başı üstə, göydən olov ələdilər. Qadınları, uşaqları alqanına bələdilər. Axsaqqala, albiçəyə imdad edək demədilər. Şəhid oldu, şəhid oldu Qarabağın. Söndüyümü çırağımız, cənnət kimi bir torpağın övladları pərən pərən. Qaçqın kimi, köçdün kimi yaşayırıq niyə görə? Göyçəni, göyçəni Zəngəzuru Qarabağı kimdir bölən? Şəhid oldu Şuşa, Laçı. Söndüyümü çırağımız, əldən getdi Füzuli də, Qubadlı da Cəbrayılım. Buyurduların, buyurduların ər qarşı, ulların məzar daşı, qan yat daşı. Haraylayır Zəngəzurun, Kəlbəcərin ağrıyır başı. Murovdağda buz içində haray çəkən ruhlarımız, şəhid oldu Qarabağda söndüyümü çırağımız. Ağdamsa hey boylanır, taleyinə yana yana, haraylayır bəlkə gələ, uduna yandı yana. Səfərbər et, səfərbər et, ey komandam, döyüşlərdə bizi sına, çox dözmüşük, bəs silaha, çatdı bizim zamanımız. Azad edək ki Qarabağı, yansın ümit çırağımız, yansın ümit çırağımız.